Bundan əvvəlki videoda süni zəka vasitələrindən pul qazanmaq haqqında danışmışdıq və həmin video daxilində YouTube Automation adlanan bir iş modelinə bəhs elədik. Orada çox qısa məlumat verdiyimə görə dedim ki, həmin iş modeli haqqında detallı bir video hazırlayacağım və bu gün də həmin videonu hazırlamaq qərarına gəldim. Sizə daha yaxşı anlatabilmək üçün hər şeyi sıfırdan həyata keçirdim, yəni sıfırdan bir kanal məzmunu axtardım, kanal tapdım, onun şəkillərini, profil şəkillərini, banner şəkillərini hazırladım, daha sonra məzmun fikirləri tapdım və həmin məzmun fikirlərini süni zəka vasitəsilə videoya çevirərək həmin videonu paylaşdım. Etdiyim şeyi addım addım qeyd eləmişəm, o halda bu tərzdə daha çox video görmək üçün kanala abunə olmağı unutmayın. Biz də başlayaq. Deməli əvvəlcə getdim ChatGPT-yə, dedim ki, mən bir kanal yaratmaq istəyirəm və istəyirəm ki, həmin kanalım daha çox Amerika kütləsi üçün olsun. Yəni seçdiyim videolar, hazırladığım videolar Amerikalı insanların qabağına çıxsın. Və ChatGPT də mənə bəzi örnəklər verdi, daha doğrusu bəzi məsləhətlər verdi və mənə birinci növbədə dedi ki, kanalının ölkəsini dəyiş. Amma bu ölkəni dəyişmək bizim irəlidə pul qazanmamıza mane ola biləcəyinə görə bu məsləhəti gözə almıram. Növbəti məsləhətində təbii ki, bizlər qeyd elədi ki, məzmun yaradanda, məzmunun içəriyini hazırlayanda, yəni səsləndirməsini edəndə, mahnıları seçəndə və SEO çalışmaları edəndə, yəni açıqlamaları və başqa şeyləri optimizasiya edəndə hər şeydə ingilis dilindən istifadə eləmirsən, təbii ki, bu normal haldır. Çünki biz ingilis dili bir kütləyə öz videolarımızı göstərmək istəyirik. Və mən də təbii ki, onun dediyi kimi eləyəcəm, bütün başlıq, açıqlama, məzmun hər şey ingilis dilində olacaq. Başlanğıc üçün önəmli məlumatları ChatGPT-dən alandan sonra növbəti işim ChatGPT-ni mənə bir niş tapması üçün istifadə eləmək idi və burada da 3 şeyə önəm vermək lazımdır. Bu 3 mövzu, yəni health, wealth and relationship mövzuları, yəni sağlamlıq, zənginlik və münasibətlər mövzuları demək olar ki, YouTube daxilində ən çox qazandıran mövzulardandır və ən çox axtarılan və izlənilən mövzulardandır. Ona görə də kanal yaradanda bunları nəzərə almaq lazımdır və mən də sağlamlıq və zənginlik qarışığı olan mental sağlamlıq kanalı qurmağa qərar verdim və kanalımızın da adı Wealth and Mind-dir, yəni mənəvi zənginlik. Kanalımı yaradandan sonra həmin kanalım üçün bir logo hazırladım. Logoda ad falan istifadə eləmədim, sadəcə ox işarəsi istifadə elədim və daha sonra həmin kanalın banneri üçün bir şəkil hazırladım. Burada daha çox sadəliyə önəm verirdim. Bilmirəm, mənim tərzim belədir, siz istəsiniz fərqli cür eləyə bilərsiniz. Və bunların hamısını hazırladıqdan sonra növbəti mərhələ təbii ki, süni zəkanı öz xeyrimizə istifadə eləməkdir. Növbəti işim məzmun tapmağı idi. Burada video başlığı olaraq çox fərqli bir başlıq seçmişəm. Ümid edirəm videonu izləyəndə özünüz görəcəksiniz. Daha çox cəlb edici olması üçün həmdəki Amerika sektoru, yəni Amerikadakı insanlar bu tərzdə başlıqları xoşladığına görə belə bir başlıq seçdim və mövzu da təbii ki, sosial medianın bizim həyatımıza etdiyi təsir və aldığı vaxtımız idi. Önəmli bir mövzu olduğuna görə həm sağlamlıq, həm də zənginlik mövzusuna aid olduğuna görə, üstəlik eləcə də münasibətlər mövzusuna da aiddir bu arada, yəni insanları yalnızlaşdırdığına görə çox danışmaq istəmirəm və bu üç mövzunun üçündə əhatə elədiyinə görə, üstəlik maraqlı mövzu olduğuna görə istədim ki, bu mövzuda video paylaşım. Təbii ki, mövzunu tapanda da yenə süni zəkalardan istifadə elədim, xüsusilə də Bing AI-dən istifadə elədim. Çünki onun internetə çıxışı olduğuna görə o hazır ki, məlumatları, yəni datanı bilə bilir, bilir ki, internetdə hansı axtarış sözləri daha çox axtarılır və yaxud hansı mövzulara maraq çoxdur. Mövzumu tapdıqdan sonra həmin mövzunu ətraflı şəkildə izah elədim və onu yenidən Bing AI-ya təslim elədim. Dedim ki, sən mənə bu mövzuda bir ssenari yaz. Təxminən 3-4 dəqiqəli bir ssenari istəmişdim və Bing AI da mənə ssenari yazdı. Onu qeyd edim ki, Bing AI ssenari yazma məsələlərində o qədər də yaxşı deyil, o sadəcə araşdırma işlərində yaxşıdır. Ssenari yazma məsələlərini Bing AI-dan götürüb, yəni hazır ssenarini götürüb ChatGPT-yə göstərdim. Dedim ki, bu ssenarini mənim üçün dəyişdir, daha emosional, daha sinematik bir vəziyyətə gətir və film kimi olsun, belə deyim. Və o da istədiyim dəyişikliklərə uyğun olaraq mənə ssenarini verdi. Ssenari hazır olduqdan sonra növbəti mərhələ təbii ki, səs yaratmaqdır. Burada öz səsindən də istifadə edə bilərdim, amma mənim üçün ən yaxşısı bot səslərdən, yəni süni zəka səslərindən istifadə etməkdir. Burada da Eleven Labs köməyimizə çatmış olacaq. Yenə AI tərəfindən gücləndirilmiş bir saytdır və bu sayt daxilində müxtəlif tərzdə, müxtəlif dramatiklikdə və müxtəlif növlərdə səslər var və həmin səsləri seçərək laboratoriyanıza əlavə edib, daha sonra aşağı hissəyə sadəcə mətni yazıb həmin səsləri səsləndirib endirə bilərsiniz. Burada sizə məsləhətim ondan ibarət ola bilər ki, tam xəyalınızdakı səsi və videonuza uyğun olduğunu düşündüyünüz səsi tapmaq üçün bir neçə yoxlamalar edin. Yəni, yanlış səslər çıxsa, xoşunuza gəlməyən səslər çıxsa, dəyişdirin, yenidən yoxlayın və s. şəklində sizə ən sonda uyğun olan və xoşunuza gələn səs tonunu tapın. Və bu səs tonunu tapdıqdan sonra təbii ki, səsləri indirmək lazımdır və səsləri də indirdikdən sonra növbəti işimiz videonu hazırlamaqdır. Videonu hazırlamada müxtəlif vasitələrdən istifadə etmək olar. İstəsəz peşəkar olması üçün Premiere Pro-dan istifadə edə bilərsiniz və yaxud DaVinci Resolve-dan istifadə edə bilərsiniz. Ya da mənim kimi CapCut-dan istifadə edə bilərsiniz ki, CapCut-ın
masaüstü versiyası da çox mükəmməl şəkildə işləyir. Və mən də CapCut vasitəsilə videolarımı editlədim və videonu editlədikdən sonra ən son halı təxminən belə bir şey oldu. Every day we awaken to a world that is more interconnected than ever before. Bu arada kanalı və videonun tam halını açıqlama hissəsindən görə biləcəksiniz. İstəsə girib baxa bilərsiniz və sizə istinad olması üçün ilham ala bilərsiniz. Növbəti və demək olar ki, ən önəmli mərhələ təbii ki, videonu paylaşmaqdır. Videonu paylaşanda bəzi şeylərə önəm vermək lazımdır. Bunlardan birincisi, videonun keywordlərini seçəndə və yaxud teqlərini seçəndə müxtəlif alətlərdən istifadə etmək lazımdır. İkincisi də videonun optimizasiyasına, yəni SEO optimizasiyasına önəm vermək lazımdır. Bunu necə edə bilərik? Mən keywordları tapmaq üçün Keyword Tool.io-dan istifadə edirəm. Siz istəsəz Google Keywords-dən də istifadə edə bilərsiniz. Və videonu yükləyəndə də VidIQ-dən istifadə edirəm ki, bu bizə videomuzun nə qədər optimizasiya olduğunu göstərmiş olur. Videonu yükləyəndə ona nəzər yetirməlisiniz ki, birinci növbədə sizin qapaq şəkliniz önəmli olmalıdır və insanlar tərəfindən cəlb edici olmalıdır. Çünki insanların birinci gördükləri şey sizin qapaq şəkliniz olacaq və orada maraqlı bir şey yoxdursa insanlar həmin videoya daxil olmayacaqlar. Videonun qapaq şəklini görəndən sonra növbəti şey videonun başlığıdır və başlıq da yetərincə cəlb edici və yaxud ikna edici ya da əsəbləşdirici olmalıdır ki, insanlar bu hər hansı önəmli hisslərdən birini hiss eləsin və sizin videonuza daxil olsun. Və videoya daxil olanda da təbii ki, videonuzun daxilində insanların sıxılmaması lazımdır. Buna görə də çoxlu effektlərdən, təbii ki, çox aşırıya qaçmamaq şərti ilə yazı effektlərindən, animasiyalardan və s. kimi şeylərdən istifadə eləməlisiniz. Üstəlik, arxa tərəfdə videonun açıqlamasında keywordlərdən və hashtaglərdən də istifadə edə bilərsiniz ki, bunu da VidIQ tərəfindən asanlıqla həyata keçirmək mümkündür. Beləcə, mən kanalımı hazırladım və videonu da paylaşdım. Üstəlik, vaxtım olduqda bu tərzdə videolar hazırlayıb paylaşmağa davam edəcəm həmin kanalda. Və məqsəd ondan ibarət ki, ümumi olaraq bizim xarici insanlara xitab edən bir kanalımız olsun və bildiyiniz kimi Amerikada qiymətlər yüksək olduğuna görə gəlir qazanma ehtimalımız və gəlirimiz də daha çox olmuş olacaq. Üstəlik nə özümüzü, öz səsimizi, simamızı heç nə istifadə eləmirik, sadəcə AI vasitəsilə, yəni süni zəkalar vasitəsilə senariləri hazırlayırıq, səsləri hazırlayırıq, videoları hazırlayırıq və paylaşırıq. Ümid edirəm ki, sizlər üçün, yəni bu iş modeli haqqında fikir sahibi olmaq istəyənlər üçün faydalı bir video oldu. Hələ isə bu qədər deyirəm, başqa videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.